Dəyərli izləyicilər, satışa çox maraqlı bir evimiz çıxıb. 3 otaq, mülkiyyət kupça, avtobus evin qarşısından keçir. 10 metr məsafə yox, birbaşa qarşısından keçir. Bir maşınlıq həyəti var. 3 otaq yuxarıdadır. Aşağısı da ikinci bir ailə üçün ev eləyə bilərsiniz. Yəni hündürlüyü tam qaydasındadır. Bax aşağısının da həyəti, orada əlavə bir yeri var. Qladovka kimi istifadə edə bilərsiniz. Sadəcə təmirsizdir. Yəni hündürlüyü sən gəlmə, sən qal orada. Bax, hündürlüyü görürsüz, hardasa rahat 2.83 metrə yaxın məsafə var. Bu evin podvalı, aşağısı. Aşağısının da girişi bu formadadır. Bir 10-15 min xərc çəkib ikinci bir ev kimi istifadə edə bilərsiniz. Qalxaq ikinci mərtəbəyə. Dəyərli izləyicilər, narahat olmayın. İkinci mərtəbə tam hazırdır. Qiymət münasib bir qiymətdir. 3 otaq, mülkiyyət kupça, düz yolun qırağı. Bu bizim birinci evin aşağısının, yəni yox, yuxarısında hazır olan qonaq otağımız. Kombi aparatıdır, mətbəx mebelləridir, radiatorlarda bunlar var. Mətbəx, 2 dənə də iri yataq otağı. Bu evin satış qiyməti 92 min manatdır. Mülkiyyət kupça, 2 mərtəbə aşağı təmirsiz, yuxarı təmirli, 3 otaq, 92 min manat. Həyətində maşın saxlaya bilərsiniz, qapının ağzında da maşın saxlaya bilərsiniz. Avtobus qapının ağzından keçir. Qapını biraz irəli atsan avtobus həyətə də girə bilər. Əlavə sual olursa profildə nömrə var. Zəng edib əlaqə saxlayıb gəlib baxa bilərsiniz.